Ətrafdakı 5 böyük küçə və bütün küçələri birləşdirən ara yollar abadlaşdırılıb, asfalt çəkilib. Ancaq gəmi 40 metr uzunluğunda olan 2 küçənin kəsişməsi nədənsə asfaltsız qalıb. Söhbət Zaqatalanın yeni yaşayış massivindəki küçədən gedir. Ardı sujetdə. 40 metrlik ərazi hər nə qədər kiçik görünsə də Zaqatalanın Nazim Hikmət və Mikail Müşfiq küçələrini birləşdirən ara yoldan hər gün yüzlərlə sakin istifadə edir. Üstəlik küçələrin kəsişdiyi ərazidə körpələr evi və uşaq bağçası fəaliyyət göstərdiyi üçün bu problem təkcə küçə sakinlərini əhatə etmir. Bir neçə il öncə yeni yaşayış masivindəki bütün küçələr tam asfaltlaşdırılsa da, nədənsə sözü gedən əraziyə asfalt tökülməyib. Yaşaya bilmirik biz, yəni ki nəyə görə saxlayıblar bunu bilmirik. Arx dedilər, bahanə elədilər, amma arxda yəni ki düzəlibdir, hazırdır. Bura bir dənə asfalt çəkilməlidir. Bütün yağış suyu bütün bura batır. Ha, oralar batır. Palçığın içindədir millət. Quru havalarda toz, yağışlı havalarda isə yolun palçıqlı olması, üstəlik qurunt və yağış sularının yaxınlıqdakı həyətlərə dolması sakinlərin narazılığına səbəb olur. Onların tək arzusu cəmi 40 metrlik bu ara küçənin də digər ərazilər kimi asfaltlanmasıdır. Su axır, bütün yolları, cəmatın evi bütün suyun içindədir. Yəni şikayətçiyik, biz də şikayətçiyik ki, nədən? Yəni rahatlığımız yoxdur. Maşınlar sürür, toz, torpaq bütün evimizin içindədir. Maşın keçir, toz. Uşaqlar velosiped sürür, toz. Hər yer, hər yer yaramır. Başqa bütün küçələrə özünüz də görürsünüz ki, asfalt çəkilibdir, bircə bu küçədən savayı. O aranı necə qoyublar, o bilinmir. Rayon icra hakimiyyətindən isə bildirildi ki, yolların asfaltlanması öncədən təyin edilmiş layihə simetasına uyğun olaraq növbəliyi əsasında həyata keçirilir. Nazim Hikmət və Mikail Müşfiq küçələrini birləşdirən ara yolun da digər məhəllə daxili yollarla birgə gələn ilin layihə simetasına salınaraq abadlaşdırılması nəzərdə tutulub. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.